Hazırda Türkiye'de yaşayan Nigar Qasımova adlı 25 yaşlı Azərbaycanlı qız cinsiyyət dəyişdirmə əməliyyatı etdirib. Əməliyyatdan sonra adını və soyadını dəyişən Nigar indi Özgür Qasımov adlanır. Özgür hal-hazırda Türk vətəndaşı olan xanımla nişanlanıb, toy etməyə hazırlaşır. Qeyd edək ki, Nigar ilk dəfə birinci sinifdə oxuyanda kişi hisslərinin olmasını hiss edib. Hətta onun ilk eşqi ibtidai sinif müəlliməsinə olub. Hər zaman kişi olmaq istəyən Nigar nəhayət ki, bu arzusunu reallaşdıra bilib. Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov Yeni Azərbaycan Partiyasından xaric edilib. Unikal Orgün əldə etdiyi məlumata görə, o, partiyanın Yasamal rayon təşkilatının üzvlüyündən çıxarılıb. Qeyd edək ki, Müslümov korrupsiya əməllərinə görə fevral ayında Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılıb. Onun barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib.